25 sentyabr bazar ertəsidir. Saatlar 10 tamamı göstərir. Salam Bakudasız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Mən İslam Qədirli. Dünya və ölkə gündəmini birlikdə müzakirə edəcəyik. Əziz tamaşaçılar, bizi həmçinin sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. YouTube kanalında da canlı yayımdadır. Orada da şərh hissəsi sizin ixtiyarınızdadır. Gəlin başlayaq ölkənin siyasi gündəmindən bir qədər danışaq. Davamında isə dünyadan da xəbərlərimiz olacaq. İndi məlum məsələdir, Azərbaycan xalqı qürurlu tarixi anlarını yaşayır. Bu ana şahidlik etməyin özü belə xüsusi hisslərdir, xüsusi gözəldir. Sıradakı görüntülərimiz isə Xocalıdan da əziz tamaşaçılar. Azərbaycan əskəri Xocalıya bayraq sancır, gəlin əskərimizin o anı necə yaşadığını özündən görək, özündən eşidək. Bu arzum idi bu, bayraq sancmaq Xocalıya. Bu da qismət oldu, ya Rabbim, ya Rasulallah. Kısmet oldu bayrak saçmamız da, müqəddəs bayrağımız. Siyah, Qarabağ Azərbaycandır. Bəli, həmçinin Ağdərədə də Azərbaycan bayrağı qaldırılıb. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Qeyd edək ki, Azərbaycan ordusunun Qarabağda başlatdığı lokal xarakterli antiterror tədbirləri separatçıların təslim olması ilə nəticələndi. Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sülhməramlı kontingenti vasitəsilə müraciətini nəzərə alaraq tam atəşkəs haqqında razılaşma əldə olundu və 2023-cü il sentyabrın 20-sində saat 13:00-da lokal xarakterli antiterror tədbirləri dayandırıldı. İzləyək. Tavurun qərərgahçısı baş leytenant Cəfarov ilk dəfə olaraq bu Martuni sözünün üstünə xətt, market marda ket sözünün üstünə xətt çəkir. Komandir, hansı ad versiniz bura? Ağdərə. Bu bizim qələbə sevincimizdir. Bağışlayın şəhid analarım. Bu sevinc bizim qələbə sevincimizdir. Bəli, artıq bir müddət sonra mövqeylərimiz atəşə tutuldu xəbəri ilə yox, məhz baxın, bu cür xəbərlərlə başlamaq xüsusi bir hisslərdir. Əldə edilən razılaşmadan danışaq bir qədər. Razılaşmaya əsasən Azərbaycanın Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur. Döyüş mövqeylərindən və hərbi postlardan çıxır və tam şəkildə tərk silah olurlar. Ermənistan silahlı qüvvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk edir, qeyri-qanuni erməni silahlı dəstələri buraxılır. Paralel şəkildə bütün silah, sursat və ağır texnika məhv edilir. Daha doğrusu, təhvil verilir. Yuxarıda qeyd olunan proseslərin Rusiya sülhməramlı kontingenti ilə əlaqələndirilmiş şəkildə həyata keçirilməsi təmin edilir. Onu da xatırladım, Prezident Administrasiyasının təklif etdiyi kimi Qarabağın erməni sakinlərinin nümayəndələri ilə 2023-cü il sentyabrın 21-də Yevlaxda görüş keçirildi. Görüş zamanı erməni tərəfi bağça və məktəblərin istilik sistemləri, təcili tibbi yardım və yanğın söndürmə xidmətlərinin ehtiyacları təmin olunmaqla yanacağın təchiz edilməsi və humanitar dəstəyin həyata keçirilməsini Azərbaycan tərəfindən istədi. Biz də təbii ki, bu belə desə, yardımın təmin olunacağını onsuz da qeyd eləmişdik. Növbəti bir xəbərə nəzər saldıqda isə elə sözü gedən 2023-cü il sentyabrın 21-də Yevlaxda Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin nümayəndələri ilə keçirilən görüşdə müzakirə edilən məsələlərin həlli istiqamətində təxirə salınmaz işlər də davam etməkdədir. Bu barədə Prezident Administrasiyasının məlumatı var. Əziz tamaşaçılar, növbəti addım olaraq Xankəndi şəhərinin Ermənistanın enerji sistemindən ayrılaraq Azərbaycan enerji sisteminə qoşulması təmin edilib. Qeyd edeyim ki, hələ 21-ci ildə Azərenerji tərəfindən tikilən və Prezident İlham Əliyevin tapşırığı ilə, iştirakı ilə istifadəyə verilən Şuşa yarımstansiyasında Xankəndi üçün ehtiyat yuvalar quraşdırılmışdı. 2023-cü il sentyabrın 19-undan etibarən Azərenerji tərəfindən Şuşa yarımstansiyası yaxınlığında əlavə 110 kilovoltluq yüksək gərginlikli dayaqların quraşdırılmasına və Xankəndi xətti ilə əlaqələndirilməsi işinə başlanıldı. Aparılan işlər nəticəsində artıq proses də yekunlaşıb. Paralel olaraq Azərenerji və Azərişıq əməkdaşları ötürücü və partlayıcı şəbəkəni
paylayıcı daha doğrusu şəbəkəni, mühafizə sistemlerini təftiş etdikdən sonra xəttə gərginlik verilib. Xankəndidə artıq bəli, Azərbaycan işığı yanır. İndi bu istiqamətdə razılaşmadan irəli gələn bütün tapşırıqların icrası istiqamətində işləri də sürətli şəkildə davam edir. Həmçinin də qarşı tərəfindən. Xankəndinin Ermənistanın enerji sistemindən ayrılaraq Azərbaycan enerji sisteminə qoşulması erməni sakinlərin xüsusi bir sevincinə səbəb olub əslində. Bəstarmazov Telegram kanalının yaydığı həmin görüntüləri təqdim edirik sizə. Davam edirik. Əziz tamaşaçılar, ölkəmizdə akreditə olunmuş xarici ölkələrin hərbi ateşələrinin Azərbaycan Silahlı Qüvvələrinin Qarabağ bölgəsində həyata keçirdiyi lokal xarakterli antiterror tədbirlərindən sonra Şuşa şəhərinə ilk səfəri təşkil edilib. Hərbi ateşələr Şuşa rayonu ərazisində Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin məxsus tərk edilmiş dayaq məntəqəsinə baxış keçiriblər. Müdafiə Nazirliyinin yüksək rütbəli zabitləri tərəfindən nümayəndə heyətinə antiterror tədbirlərindən sonra müsadirə olunmuş döyüş texnikası, hərbi avadanlıqlar və silah sursat haqqında məlumat verilib və video çarx nümayiş etdirilib. Görüntülər var. Now we are here to show you the place where the tank was located, which was legally symbolized. Kəskin snayper tüfəkləri, iri çaplı snayper tüfəkləri, eyni zamanda iri çaplı pulemyotlar. Və digər böyük silahlarımın bir hissəsidir. Salam, Bakudasız, əziz tamaşaçılar. Buraxılışımıza davam edirik. Deməli, Dövlət Təhlükəsizlik Xidməti Qarabağ bölgəsinin erməni əhalisinə müraciət eləyib. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, cari il sentyabrın 19-20-sində Rusiya sülhməramlı kontingentinin müvəqqəti nəzarətində olan Azərbaycan ərazilərində qanunsuz erməni silahlı birləşmələrinin terror təxribat əməllərinə son qoyulması və tərk silah edilməsi məqsədi ilə lokal xarakterli antiterror tədbirləri həyata keçirilib, terrorçu dəstələr təslim olmağa məcbur ediliblər. Ötən müddətdə davam etmiş terror təxribat əməllərini o cümlədən 19 sentyabr 2023-cü il tarixində Əhmədbəyli Füzuli Şuşa yolunun 58-ci kilometrliyində və Xocavənd rayonunun Tağavert kəndi ərazisində yeni inşa olunan tunel yolunda minalar yerləşdirərək 2 mülki şəxsin və 4 polis nəfərinin həlak olması ilə nəticələnən terror əməllərini qanunsuz mütəşəkkil silahlı birləşmələrin tərkibində iştirak edərək törətməkdə şübhəli bilinən müvafiq şəxslər həmin antiterror tədbirləri zamanı sentyabrın 20-sində tərk silah edilərək saxlanılıblar. Vurğulanıb ki, qanunsuz erməni silahlı dəstələrinin tam tərk silah edilməklə döyüş mövqeylərindən çıxarılmasına dair razılıq əldə olunduqdan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin göstərişlərinə uyğun olaraq erməni əhalinin yaşadığı ərazilərdə əminamanlığın, yerli sakinlərin şəxsi təhlükəsliyinin və sosial problemlərinin təmin edilməsi istiqamətində ardıcıl tədbirlər görülüb, qanunsuz erməni hərbi birləşmələrinin sərəncamında olan döyüş sursatları Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə götürülüb. Dövlət Təhlükəsizlik Xidməti Qarabağ bölgəsinin erməni sakinlərinə müraciət edərək, Azərbaycan Respublikasının Qarabağ İqtisadi rayonuna daxil olan rayonların ümumi inkişafına,
həmçinin erməni əhalinin rifahına, sülh şəraitində Azərbaycan cəmiyyətinə reinteqrasiyasına, sosial və humanitar məsələlərin həll edilməsinə, qanunçuluğun, sabitliyin və ictimai təhlükəsliyin qorunmasına təhdid yaradan əməllərdən, əmlakçıların sənədlərin məhv edilməsi və s. bu kimi qeyri-qanuni hərəkətlərdən çəkinməyə, qısa müddətdə onlarda olan silah sursatı təhvil verməyə çağırır. Silahları təhvil vermiş və Azərbaycan Respublikasının müvafiq qanunvericiliyin tələblərinə əməl edən erməni millətindən olan şəxslərin hüquq və azadlıqlarının qorunmasına tam təminat verilir deyə də məlumatda qeyd olunur. Əziz tamaşaçılar, bu dəqiqələrdə Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı bir informasiya idi, bir müraciət idi Qarabağın erməni əhalisinə ünvanlanan. Və bunu da sizin üçün oxumuş, çatdırmış olduq. İndi buraxışımıza qaldığımız yerdən davam edirik. Yenə də hadisələr yeniləndikcə ən yeni, ən son informasiyaları bizdən eşidəcəksiniz. Əziz tamaşaçılar, Qarabağ bölgəsindəki müxtəlif ərazilərdə növbəti döyüş texnikası, hərbi avadanlıqlar, həmçinin ambar kimi istifadə edilən mülki tikililərdən silah-sursat müsadirə edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bildirilib ki, xeyli sayda raket, artilleriya mərmiləri və minalar olan ambarda həmçinin müxtəlif çaplı döyüş sursatları da aşkar edilib. Qeyd edək ki, bölgədə silah sursat və döyüş texnikasının müsadirəsi davam etdirilir, görüntülər var. Devam edirik buraxılışımıza. İndi, Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirlərindən sonra ərazilərə baxış keçirilərkən döyüş mövqeylərindən birində Ermənistan Silahlı Qüvvələri Birləşmələrinə məxsus kvadrokopter mərmiləri ilə birgə aşkar edilib. Bu barədə Müdafiə Nazirliyi məlumatı yayıb, bildirilib ki, məhz bu tip kvadrokopterlərə quraşdırılmış mərmilər vasitəsilə mövqeylərimiz ateşə məruz qalırmış. İzləyirik. Xüsusi olaraq öz əl üsulu ilə hazırlanmış, kustar üsulu ilə hazırlanmış bu havadan atmaq üçün bizə çox itkilər vermişdi bu bugünkü günə qədər. Artıq biz bunları havadan sulasında istədiyimiz... Əziz tamaşaçılar, indi Dövlət Təhlükəsizlik Xidmətinin məlumatını bir daha xatırlatmaq istəyirəm sizə. Bir daha qeyd edeyim, Dövlət Təhlükəsizlik Xidməti Qarabağ bölgəsinin erməni əhalisinə müraciət edib və bir neçə informasiyanı yayıb. Məlumatlardan biri belədir. Ötən müddətdə davam etmiş terror təxribat əməllərini, o cümlədən 19 sentyabr 2023-cü il tarixində Əhmədbəyli-Füzuli-Şuşa yolunun 58-ci kilometrliyində və Xocavənd rayonunun Tağavert kəndi ərazisində yeni inşa olunan tunel yolunda minalar yerləşdirilərək 2 mülki şəxsin və 4 polis nəfərinin həlak olması ilə nəticələnən terror əməllərini qanunsuz mütəşəkkil silahlı birləşmənin tərkibində iştirak edərək törətməyi də şübhəli bilinən müvafiq şəxslər həmin antiterror tədbirləri zamanı 20 sentyabr 2023-cü il tarixində tərk silah edilərək saxlanılıblar. Bəli, 4 polis nəfərinin həlak olması ilə bağlı hadisəni hər birimiz xatırlayırıq. Allah bir daha rəhmət eləsin və sözü gedən terror aktında şübhəli bilinən, daha doğrusu məsul olan şəxslər tək silah edilərək həmin o antiterror əməliyyatları zamanı artıq saxlanılıblar. Bəli, hər bir cinayət, bax belə, öz cəzasını gec ya da tez tapır. İndi bir hekayə təqdim edəcəm sizə. Hansı ki, gözündən yaralansa da silahı yerə qoymayan qəhrəmanımız Ceyhun Quliyevdən danışacağım. Görüntülərdə də görünür ki, kefini pozmur, gülərək həmin anı telefonun yaddaşına köçürür. Video sosial mediada gündəm olub, hər kəs tarix yazan bu qəhrəman oğuldan Ceyhun Quliyevdən danışır. Görüntülər var. Yaralanmışam. Yaralanmışam gözüm. Gözümdə qar gəlir. Döyüşə girəndə də açığı gülə-gülə döyüşə girib. Sonuncu videosunda
öz sinif yoldaşlarına xatirə kimi atıb, sonun bilməyib də necə olacaq. Yaralı vəziyyətdə videosunu atıb sinif yoldaşlarına ki, özündən də soruşam, deyir, videonu atdım ki, məndən xatirə qalsın. Gözündən qan axa-axa, əli, əyağı yaralı olmağına baxmayaraq, o şəhid dostlarının qisasını almağından örtü, silah əlindən qoymayıb, düşmanla son vaxt, sonakən vuruşdu. Ceyhunla gurur duyuram. Mən evladımdan fəxr edirəm ki, o cür dünyaya səs salıb, torpaqlarımız azadlığa uğrunda o canından, qanından keçib. O necəsən? Sağ olun. Canım başın? Yaxşıdır, müalicən gedir. Yaxşıdır vəziyyətin, sağlığın yerindədir. Dedin gəlib həkimlər maraqlanıblar yenə gözündən. Yerini dəyişsələr, xəbər eləyərsən, inşallah sabah yanına gəlmək istəyirik. Biz də həmçinin bütün qəhrəmanlarımızla qürur duyuruq, fəxr edirik. Əziz tamaşaçılar, Ermənistan Silahlı Qüvvələrinin qalıqlarına gəldiyi də isə Ağdərə rayonunu tərk edirlər. Müvafiq görüntülər həmçinin sosial şəbəkələrdə yayıldı. Məlumata görə, Azərbaycan ərazisində qanunsuz fəaliyyət göstərən erməni silahlı birləşmələri tərk silah edildikdən sonra ərazidən çıxarılırlar. İzləyək. Sıradakı görüntülər isə Xocalıdan olacaq, əziz tamaşaçılar. Vaxtında torpaqlarımıza yersiz gələnlər, yaxud gətirilənlər artıq geri qayıdırlar. Yəqin, özləri də bilməyiblər ki, özgə atına minən tez düşməli olacaq. İzləyək. Davam edirik buraxılışımıza. İndi İrəvan Bakı ilə sülh müqaviləsi imzalamağa hazırdır. Bu barədə Ermənistan parlamentinin spikeri Alen Simonyan deyib, bu qeyd edib ki, Azərbaycan prezidenti İlham Əliyevlə Ermənistan başnaziri Nikol Paşinyan arasında keçiriləcək görüşdə sülh sazişinin imzalanması mümkündür. Spikerin sözlərinə görə, rəsmi İrəvan çox istəyir ki, bu məsələdə irəliyə doğru addım atsın. Biz bu tarixi şansdan istifadə etmək istəyirik. Əbədi müharibə heç kimə lazım deyil. Biz buna hazırıq deyə Alen Simonyan ölkənin ictimai televiziyasına müsahibəsində bildirib. Ancaq bir məsələdə haqdır ki, başqa variantınız, başqa yolunuz yoxdur əslində. İndi. Azərbaycanın Qarabağ bölgəsini tərk edən erməni əsilli sakinlərin sayı 2906-ya çatdı. Belə bir dəqiq rəqəm də demək mümkündür. Bu barədə Ermənistan mətbuatı xəbər verir. Qeyd olunub ki, insanların bütün gecə boyu keçidi baş tutub. Xatırladım ki, erməni əsilli şəxslərin Ermənistana sərbəst keçidi üçün şərait yaradılır. Onlar özləri könüllü olaraq həm avtobuslarla, həm də şəxsi avtomobillərlə Qarabağı tərk edib Ermənistana gedirlər. Əziz tamaşaçılar, Xankəndini tərk etmək istəyən erməni əsilli sakinlərin böyük bir qrupu isə qanunsuz rejimin tört öküntüləri tərəfindən girov götürülüb. Bu barədə Kaliber Telegram kanalı məlumat yayıb bildirilir ki, Xankəndidə erməni əsilli sakinlər şəhəri tərk edərək Ermənistana getmək istəyirlər. Qonşu ölkədə qohum və tanışları olan insanların oraya gedib suların durulmasını gözləmək istəyi isə əlbəttə ki, başa düşüləndir. Daxil olan müraciətlər əsasında Azərbaycanın müvafiq qurumları bu məqsədlə lazımi təhlükəsizlik dəhlizi də hətta təşkil ediblər. Ancaq
Xankəndidə qalan qanunsuz rejimin törtöküntülərinin idarə etdiyi silahlı birləşmələr şəhəri tərk etmək istəyən sakinləri girov götürüb və onlardan canlı siper kimi istifadə etmək niyyətindədir. Xan bir millət dalana dirənəndə özü özünü də belə məhv etmək yolunda irəliyə bilər. İndi Ermənistanın baş naziri Nikol Paşinyan isə deyib ki, Ermənistan Qarabağdakı ermənilərin təhlükəsizliyini təmin etmək üçün beynəlxalq mexanizmlərin formalaşdırılması üzərində işləyir. Çıxışında o həmçinin yenə də QTMT-dən şikayət etməyi unutmayıb. Baxaq. Ermənistan Qarabağ ermənilərinin təhlükəsizliyini təmin etmək üçün bütün beynəlxalq mexanizmlərin formalaşdırılması üzərində işləyir. Lakin bu səylər konkret nəticə verməsə, o zaman hökumət onları ölkədə qəbul etməyə hazırdır. Bizim iştirak elədiyimiz xarici təhlükəsizlik sistemləri Ermənistanın təhlükəsizliyi və dövlət təhlükəsizliyi baxımından effektiv deyil. Ölkənin xarici və daxili təhlükəsizlik alətlərini dəyişdirmək üçün əlavələr eləmək lazımdır. Ermənistan öz müstəqilliyini qorumaq üçün hər şeyi edəcək. Biz qarşılıqlı faydalı bir işə hazır olan bütün tərəfdaşlarla əməkdaşlıq eləməliyik. Biz 2022-ci ilin dekabrında Roma əsasnaməsini ratifikasiya eləmək qərarına gəldik. Məhz o zaman anladıq ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı və Ermənistan-Rusiya strateji tərəfdaşlıq alətləri bizim xarici təhlükəsizliyimizi təmin etmək üçün kifayət etmir. Biz heç vaxt müttəfiqlərimizə xəyanət eləməmişik. Lakin müttəfiqlərimiz təhlükəsizlik zəifimizdən istifadə edərək etika, əxlaq, öhdəlik və müqavilələrə zidd olaraq qeyri-dost hərəkətlər nümayiş etdirirlər. Xanımlar və cənablar, buraxılışımıza davam edirik bir qədər Ermənistanda. İrəvanda vəziyyətin necə olduğunu nəzər salaq. Səhər saatlarından İrəvanda Ümumxalq Hərəkatının itaətsizlik aksiyası başlayıb. Bu barədə Ermənistan mediası məlumat yayıb. Əvvəlcə etirazçılar Saryana və Tumanyana küçələrinin kəsişməsini, həmçinin Rubinyan küçəsini bağlayıblar. Aksiya başlayandan polis onları müşayiət edib. Kentron İnzibati rayonunda fəallar İrəvan sirkinin yaxınlığındakı kəsişmədə Yeritsardakan metro stansiyasında və Dövlət Universitetində toplaşmağı planlaşdırıblar. Polis aksiya iştirakçılarını məhz metro stansiyasına sıxışdırıb, qeyd edək ki, paytaxtın bir sıra inzibati rayonlarında itaətsizlik aksiyaları planlaşdırılır və planlar da bu cür polis tərəfindən və müvafiq orqanlar tərəfindən izlənilir hazırda. Bu yaxınlara dəyək xatırlayırsınızsa, Birləşmiş Ştatlar Senatının Xarici Əlaqələr Komitəsinə rəhbərliyi eləyən qatı erməni pərəst Robert Menendesin siyasi kariyerasının tənəzzülü və Azərbaycan torpaqlarındakı erməni separatizmin sonu niyəsə eyni vaxtda təsadüf etdi. Artıq senatorun fotosu komitənin rəsmi X hesabından da yığışdırılıb. Belə ki, ona qarşı qaldırılan korrupsiya işi ilə əlaqədar Menendesin səlahiyyətlərinin icrasını müvəqqəti dayandırılıb və komitə sədri vəzifəsindən istefa verib. New Yorkun Cənub Dairəsinin prokurorluğunun məlumatına görə senator və həyat yoldaşı 100 minlərlə dollar rüşvət alıb və gizli məlumatı Misirə ötürüblər. Xatırladım ki, 69 yaşlı Menendes Birləşmiş Ştatlar tarixində 2 dəfə cinayətdə ittiham olunan ilk senator kimi də yadda qalacaq. İndi üzü açılan cinayət budur, yəqin ki, elə digər tərəfdən ermənipərəst siyasətinin də fonunda nəsə bu cür addımların olması istisna deyil. Əziz tamaşaçılar, Ermənistandan danışmağa davam etmişkən, Ermənistanın baş naziri Nikol Paşinyanın oğlu Aşot Paşinyan Bolqarıstanda görüntülənib, bu barədə erməni kütləvi informasiya vasitələri onun Sofiya Havalimanında olduğunu yazıblar. Bundan sonra baş nazir aparatının rəhbəri Arayi Kartunyan bildirib ki, Aşot Paşinyan 5 gündür ölkədən uzaqdadır, lakin o qayıdacaq. Güya onun səfəri iyun ayından planlaşdırılmış. Davam edirik. Ötən gün əslində çox gündəm olan bir məsələ oldu. Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan tənqidlərə məruz qaldı. Yəqin ki, bizim yerli informasiya orqanlarında da sözü gedən bu şəkli gördünüz. Buna onun rəsmi Facebook hesabında profilinə yerləşdiyi yeni foto səbəb olub. Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri nəticəsində Ermənistan Silahlı Qüvvələri Birləşmələrinin süqut etdiyi, İrəvanda yüzlərlə etirazçının döyüldüyü, həbs olunduğu bir məqamda Akopyanın gülümsəməsi onun sosial şəbəkələrin Ermənistan seqmentində linç edilməsi ilə nəticələnib. Sadəcə etik qaydalara sığan bir neçə şərhi sizə göstərmək, təqdim etmək istəyirəm.
Biri yazıb ki, şəhərlər bizim üçün qapalıdır, amma mən başa düşmək istəyirəm. Bu qədər gülməli və razı simaya sahib olmağın səbəbi hansı hadisədir? Biri yazıb ki, məhv olma qərəfəsində olan ölkənin birinci xanımına başqa nə deyə bilərsiniz? Bu rəzilliyin həddi hüdudu yoxdur, yazıb bir nəfər. Təbii ki, gülümsəyəcəksiniz. Bu qadının kimə və nəyə güldüyünü kim izah edə bilər? Onun xoşbəxtliyinin səbəbi nədir? İnsan nə qədər həyasız olmalıdır ki, bu tali yüklü məqamda belə bir şeyə yol versin. Bu bizim reallığımızdır. Necə də xoşbəxtdir, çəhraya dodaq boyası əhval ruhiyyəsində sadəcə iyrəncdir kimi şəhərlər də yazılıb, əziz tamaşaçılar. Hər halda bu cür şəhərlərin yazılması da normaldır. O xoşbəxt, o razı simanı gördüsə, həqiqətən də belə bir vəziyyətdə insan necə belə bir addım ata bilər? Maraqlıdır. Əziz tamaşaçılar, qardaş Türkiyədən xəbərimiz var. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ölkənin digər rəsmi şəxsləri ilə birlikdə basketbol oynayıblar. Oyun Prezident İqamətgahının idman kompleksində baş tutub. Görüntüləri maçda iştirak edən Ədalət və İnkişaf Partiyasının Bursa Millət Vəkili Mustafa Varank paylaşıb. Oyunda onunla bərabər Gənclər və İdman Naziri Osman Aşqınbak, onun mavini Hamza Yerlikaya, Əmək və Sosial Müdafiə Naziri Vedat Işıkan, MİT sədri İbrahim Qalın, Prezident Aparatının Kommunikasiyalar İdarəsinin direktoru Fahrettin Altun, Millət Vəkilləri Mövlud Çavuşoğlu, Mehmet Muharrem Kasapoğlu, Mustafa Varank və Alpay Özalan, Türkiyə Basketbol Federasiyasının sədri mavini Ömər Onan da iştirak ediblər. Görüntülər var, tamaşaçılar, gəlin baxaq. Xanımlar və cənablar, salam Bakudasız. Buraxılışımıza davam edirik. Ukraynada vəziyyətin nə yerdə olduğundan xəbər verəcəyik sizə. Daha dəqiq desək, əməkdaşımız Mübariz Aslanov Ukraynadan canlı yayın vasitəsilə bizə məlumatı çatdıracaq. Mübariz, sabahınız xeyirli olsun. Sabahınız xeyirli, selam. Eşidirik sizi, buyurun. Hazırda Ukraynada paytaxt Kiyevdəyəm. Ukraynada müharibə ümumiyyətlə yeni qış mövsümünə doğru daha da yeni forma alır, şiddətlənir. Mən əsas əvvəlcə buradakı həm yerlərimizlə bağlı məlumat vermək istəyərdim. Yəqin xatırlayırsınız, 2 ay bundan əvvəl Azərbaycanlı, Ukrayna ordusunun Azərbaycanlı hərbiçisi Osmanov Tərlan Eyvazoğlu əslən Bakıdan gün düşmüşdü. Onun bir müddət əvvəl Donetsk vilayətinin Liman şəhəri ətrafında meyidi tapılıb. Müəyyənləşdirilib ki, bu Tərlan Osmanovdur. Bu yaxınlarda onun Kiyevdə onunla vida mərasimi keçirildi və Azərbaycana, nəşi Azərbaycana göndərilib. Ümumilikdə bu il bu məndə olan məlumatdır. Onu qeyd etmək istəyirəm ki, bu məndə olan məlumat, indi deyəcəyim məlumat statistika deyil, yəni çox da ola bilər. İndiyənə qədər bu il, ilin əvvəlindən Ukraynada 5 Azərbaycanlı hərbiçi həlak olub. Ümumilikdə isə Ukraynada həlak olan Ukrayna ordusunun milliyyətçi Azərbaycanlı hərbiçilərinin sayı, həlak olan Azərbaycanlı hərbiçilərinin sayı 34-də çatıb. Bu, yenə deyirəm, məndə olan məlumatdır. Yəni, rəsmi statistika deyil, çox da ola bilər. Onu da qeyd edim ki, gün düşən Azərbaycanlı hərbiçinin meydini də, nəşini deyilə Azərbaycanlı, milliyyətçi Azərbaycanlı komandir tapıb. Bu, Qulamov Timur Emiloğlu, əslən Azərbaycan Astara rayonundandır. Ukraynanın cəhbə bölgəsində döyüş komandiridir. O, əsasən, olduğu, ümumiyyətlə onun göstərdiyi qəhrəmanlığa görə bir neçə orden və medala layiqdirilib. Eyni zamanda əsasən də gün düşən yaralanan Azərbaycanlı həm yerli, həm hərbiçilərimizlə Timur Qulamov daha çox o
məşğul olur bu bölgədə. Digər bir məlumat isə bu ilin əvvəlindən biz bir müddət əvvəl, təxminən 2 ay əvvəl bu barədə məlumat vermişdik. Bu rəqəmlərdə də artım var. İslam, belə ki, bu ilin əvvəlindən indiyə qədər, ümumiyyətlə, müharibənin əvvəlindən indiyənə qədər 65 Azərbaycanlı ailənin evi və ya yaşa obyekti Ukraynada gedən müharibədə tamamilə dağılıb, məhv edilib. Bunlardan 5-i son 2 ayda baş verib. Ümumilikdə isə 65 Azərbaycanlı qeyd etdiyim kimi evi və yaşa obyekti tamamilə raket ateşlərinə və ümumiyyətlə digər artilleriya ateşlərindən dağılaraq məhv olub. Qeyd edim ki, bu da rəsmi statistika deyil, bizim araşdırmamız nəticəsində əldə olunan məlumatdır. Bu məlumatlarda da bu rəqəmlərdə çox da ola bilər. Ümumilikdə Ukraynada ötən günlər, son bir həftədə əsasında paytaxt Kiyev olmaqla raket və dron hücumları daha intensivləşib. Rusiya ordusu tərəfindən ötən gecə Odessa, bundan əvvəlki gecə Kiyevə kütləvi hücumlar oldu. Dağıntılar və yaralananların da olduğu bildirilir. Artıq başlanılıb Ukraynanın enerji obyektləri hədəf götürülməyə. Bildirilir ki, bu qış daha da sərt olacaq əvvəlki qışla müqayisədə. Ötən gecə isə əsasən Ukraynanın cənub və şərq istiqamətində kütləvi raket və dron hücumları oldu ki, bunları əsasən hədəf Kirovoy Rog və Odessa vilayəti, Odessa şəhəri oldu. Odessanın əsasən dəniz kənarı nöqtələri, dəniz kənarı limanları səhər saatlarında yayılan foto və videolarda artıq orada hətta otellərin və yaşayış obyektlərinin ciddi dağıntılara məruz qaldığı bildirilir. Ümumilikdə ötən gecə təkcə Odessaya 19 İran istehsalı olan Şahid 136 dronlarıyla hücum edilib. Onların əksəriyyətinin demək olar ki, tamamının Ukrayna ordusu tərəfindən zərərsizləşdirildiyi bildirilir. O cümlədən 4 iri həcmli böyük kütləvi raket hücum olduğu bildirilir. Kifayət qədər dağıntıları var. Digər bir məlumat isə İslam, bu da yəqin ki, izləyicilər üçün maraqlı olar. Ukraynada bu təxminən bir ay yarım, 2 ay bundan əvvəl olub, məlumat indi üzə çıxıb. Daha bir Ukrayna ordusu tərəfindən, Rusiya tərəfindən döyüşən, qarşı tərəfdən döyüşən milliyyətçi erməni əsir götürülüb. O Wagner'da döyüşdüyü bildirilir. Ən maraqlısı budur ki, Köçəryan Samvel Stepanovic bu 2020-ci ildə separatçılar tərəfindən Qarabağda, Ermənistan tərəfindən, separatçı silahlılar tərəfindən Azərbaycana qarşı, Azərbaycan suverenliyinə qarşı döyüşüb. Bu dindirilmə zamanı özünü etiraf etdiyi bildirilir. Onun 44 yaşı olduğu bildirilir. Ümumilikdə Ukraynada gedən müharibədə Qarabağda, Ermənistan tərəfindən Qarabağda Azərbaycana qarşı vuruluşa 4 erməni mənşəli hərbiçinin bunları əsasən Wagner'də döyüşür. Bu məndə olan məlumatdır. Onu da qeyd edim ki, yəni rəqəm statistikdir, rəsmi deyil. Əsir götürüldüyü bildirilir. Lakin bu Köçəryan Samvel Stepanovic, onların digərləri 30 il əvvəl, yəni 90-cı illərdə Azərbaycana qarşı vuruşduğu bildirilirsə də Köçəryan Samvel Stepanovic 2020-ci ildə Azərbaycana qarşı vuruşub. Sağ. Adnan Mübariz, bütün bu informasiyalar üçün təşəkkür edirik sizə. Çox sağ olun. Əziz tamaşaçılar, əməkdaşımız Mübariz Aslanov idi. Bir daha təşəkkür edirik belə bir gərgin vəziyyətdə bu informasiyaları əldə edib bizlə bölüşdüyünə görə. Biz də buraxılışımıza davam edirik. Dünyada nələrin baş verdiyini sürətli və qısa şəkildə dinləyib yenidən studiyamıza qayıdacaq. Ermənistanda hakimiyyətin silah yolu ilə ələ keçirilməsinə hazırlıqda şübhəli bilinən 8 nəfər saxlanılıb. Bu barədə Ermənistan Milli Təhlükəsizlik Xidməti məlumat yayıb. Qeyd olunub ki, dırnaqarası səlibçilər, hərbi vətənpərvər ictimai təşkilatının üzvləri əllərindəki silahlardan istifadə etməklə hakimiyyəti ələ keçirmək istəyiblər. Saxlanılan 8 nəfərin adı açıqlanmır. Bu ilin 9 ayında İranın təhlükəsizlik qüvvələri müxtəlif şəhərlərdə azı 110 uşaq və şagirdi, o cümlədən 43 müəllimi həbs ediblər. Bu barədə Azad İran Telegram kanalı məlumat verib. Həbs edilən 17 müəllim və 5 şagird isə şallaq cəzasına məhkum edilib. Məlumata görə İran hökumətinin həbs etdiyi şagirdlər etnik kürt və bəluçlardır. Təşkilatın bildirdiyinə görə İran məhkəməsi 9 ayda 18 yaşdan kiçik şagirdlərə ümumilikdə 9 il 5 ay həbs və 148 şallaq cəzası verib. Let's the Generation Radikal Ekoloji Hərəkatının fəalları yola narıncı boya tökərək beynəlxalq Berlin marafonunu dayandırmağa cəhd ediblər. Onlar öz hərəkətlərini X sosial şəbəkəsində şərh ediblər. Fəallar sağ qalmaq üçün 2030-cu ilə qədər ənənəvi yanacaq mənbələrindən imtina etmənin vacibliyini vurğulayıblar.
Həmçinin etiraf ediblər ki, çoxdan gözlənilən yarışı yarımçıq qoymaq istəmirlər, lakin çətin vəziyyətdə eksistensial təhlükədə olduqları üçün bunu ediblər. Yerli polis etirazçıları magistral yoldan çıxarıb. Ofelia tropik qasırğası nəticəsində Yeni Karolina və Virginia ştatlarında daşqınlar baş verib. Qasırğa daşqın, yağış və güclü küləyə səbəb olub. Küləyin sürəti saatda təxminən 113 km təşkil edib. Ekspertlərin verdiyi məlumata görə yaxın bir neçə gün ərzində yağan yağışlar nəticəsində daşqın təhlükəsi mövcud olacaq. Davam edirik əziz tamaşaçılar. Milli Məclisin üzvü Qənirə Paşayeva komaya düşüb. Sentyabr 24-də keçən gecədən vəziyyəti ağırlaşan millət vəkilini dərhal Mərkəzi Klinik Xəstəxanaya çatdırıblar. Faktı Qənirə Paşayevanın yaxınları da təsdiqləyib. Hazırda onun müalicəsi davam etdirilir, vəziyyəti stabil ağırdır. Qeyd edeyim ki, 48 yaşlı Qənirə Paşayeva 3-cü, 4-cü, 5-ci və 6-cı çağırış Milli Məclisin deputatıdır. Eyni zamanda Milli Məclisin Mədəniyyət Komitəsinin sədridir. İzləyək. Kimdənsə nə işidirlər, yazmasınlar. Həqiqət odur ki, bunu həkimlər bilir. Biz onu bilmirik. Biz oturmuşuq burada, indi bax, mən nə deyə bilərəm? Mənim qardaşım qızıdır, mən bilirəm. Fəxr edirəm və onu çox istəyirlər hamı. Ona görə də mən dünəndən görürəm bura, cəmaat axın-axın gəlir. Dünəndən deyirlər ki, yaxşılığa doğru gedir. Bunu mən həkimlərdən, baş həkimlərdən işitdim. Əziz tamaşaçılar, Qəndirə xanımın səhhəti ilə bağlı yeni bir informasiya var. Mərkəzi klinikanın baş həkimi Kamran Musayev, Millət vəkili Qənirə Paşayevanın vəziyyəti ilə bağlı bu dəqiqələrdə bir açıqlama verib, baş həkim açıqlamasında bildirib ki, Qənirə Paşayevanın vəziyyəti ağırdır. Qənirə xanımın reanimasiya şöbəsində süni tənəffüs aparatına bağlı müalicəsi davam edir. Hazırda bəli, Qənirə xanımın müalicəsinin davam etməsi ilə bağlı bir son dəqiqə xəbəri idi. Nəzərinizi çatdırdıq, Allah şəfa versin deyirik Qənirə xanıma. Belə, bundan da bugünlük Salam Bakunu yekunlaşdırırıq əziz tamaşaçılar. Gün ərzində isə xəbərlərin və hadisələrin davamını Bakunuzdan almağa davam edəcəksiniz. Gözünüz və diqqətiniz Baku TV-nin ekranında olsun ki, gün ərzində hadisələrdən hali olmağa davam edəsiniz. Sağ olun, xəbərlə qalın.